Bugün biz görkəmli Azərbaycan xanəndəsi, görkəmli muğam ustası, Respublikanın xalq artisti Yaqub Məhəmmədoğlu Məmmədovun anadan olmasının 70 fəaliyyətinin, xanəndəlik fəaliyyətinin 55 illiyini qeyd etməyə toplaşmışıq. Bildiyiniz kimi bildiyiniz kimi 40-cı, 50-ci, 60-cı illər Azərbaycan musiqi sənətinin çiçəklənən dövridir. Azərbaycan musiqisinin bütün növlərində bu illərdə görkəmli sənətkarlar yetişib və o sənətkarlar özləri Azərbaycan musiqisini təbliğ etməklə bərabər Azərbaycan musiqisini, Azərbaycan professional musiqisini, Azərbaycan muğamlarını, instrumental musiqisini bütün dünyada şöhrətləndirməklə bərabər böyük bir nəsil gənc tələbələr yetişdiriblər. Və bu da təbiidir, həyatın qanunudur. Ona görə bugün əgər biz gənclərə nəzər sarsaq, haradasa gənc Yaqub, haradasa gənc Xan Şuşinski, haradasa gənc mütəllim və s. sənətkarların davamçılarını görürük. Bu baxımdan Yaqub Məmmədov musiqimizin sənnaməsində, tarixində çox böyük yer tutur. Çox görkəmli yer tutur. Yaqub Məmmədov şəxsən mən ona görə çox sevirəm və ona görə onun sənətinə böyük qiymət verirəm ki, o Azərbaycan muğamlarının saflığını, təmizliyini, ata-babalarımızdan bizə yadigar qalan muğamımızı göz bəbəyi kimi qorumuş və öz gözəl məlahətli səsi ilə, gözəl tembri ilə və böyük diapazona malik səsi ilə Azərbaycan muğamlarını bəzəmişdir. Yaqub Məmmədov Azərbaycan professional musiqisinin banisi dahi Üzeyir Hacıbəyovun anadan olduğu torpaqda dünyaya gəlmişdir. 1930-cu ildə. Yaqub Məmmədov təbiidir, uşaq yaşlarından Qarabağın abi havasın, Qarabağın Qarabağda olan münasibətləri, muğama olan həvəsi, məhəbbəti hiss etmiş və 15 yaşından artıq oxumağa başlamışdır. Və tez bir zamanda Ağcabədiyə yaxın rayonlarda, Füzulidə, Ağdamda, Şuşada, Bərdədə və başqa rayonlarda Yaqub Məmmədovun adı yavaş-yavaş məşhurlaşır. Və təbiidir ki, Yaqub Məmmədov Bakıya dəvət olunur və Bakıda Azərbaycan Dövlət Filarmoniyasının solisti kimi fəaliyyətinə başlayır. Yaqub Məmmədovun Bakıya gəlməyi və Bakıda böyük təmtaraqla konsert verməkləri mənim yadımdadır. Yaqub Məmmədov səsinin gözəlliyini indi də qoruyub saxlayıb. 50 ildən artıqdır ki, Yaqub Məmmədov filarmoniyada, Azərbaycan konsert birliyində və eyni zamanda radio və televiziya şirkətinin ekranlarında və efirdə ifaçı kimi, böyük ustad kimi çıxış edir. Onun çağırgah, xüsusən Mənsuriyyə, ayrıca Mənsuriyyə, Rast, Bayat Şiraz və bir çox başqa muğamları radio televiziyanın qızıl fondunda qorunur, saxlanılır və tez-tez efirdə səslənir. Yaqub Məmmədov öz sənəti ilə xaricdə də böyük şöhrət qazanmışdır. O, Kubada, İsveçrədə və başqa ölkələrdə o vaxtı bizim solistlərimiz xaricə çox tez-tez gedirdilər və başqa ölkələrdə bizim muğamımızın gözəlliyini çox böyük məharətlə nümayiş etdirmiş, həmişə böyük alqışlarla qarşılanmışdır. Mən bugün sizin vaxtınızı Yaqub Məmmədov haqqında çox söz demək olar və mənə belə gəlir ki, çox deyəcəklər.
Vaxtınızı almaq istəmirəm, əziz tamaşaçılar, əziz dinləyicilər, Yaqub Məmmədovun sənətini sevənlər. Sizin icazənizlə mən istəyirəm Yaqub Məmmədovu səhniyə dəvət edin. Buyursun. Azərbaycan Respublikası Mədəniyyət Nazirinin müavini Ədalət Vəliyev. Hörmətli Yaqub müəllim, əziz tamaşaçılar, əziz Yaqub sevərlər, sənət sevərlər. Bugün doğrudan gözəl gündür. Bugün Azərbaycan mədəniyyətinin, Azərbaycan muğam sənətinin uzun illərdən bəri ağrısın, acısın çiynində daşıyan gözəl bir sənətkarımızın 70 illik bayramıdır, 70 illik ad günüdür, gözəl bir gündür. Bugün Yaqub müəllimin şəninə bəlkə də son 15-20 ildə birinci dəfə olaraq həddən artıq çox xoş söz deyiləcək. Bugün onun sənət yoldaşları, bizim məndən arxada əyləşmiş bizim böyük karifeylərimiz, sənət karifeylərimiz Yaqub müəllimlə bağlı öz gözəl xatirələrin söyləyəcəklər, təəssüratların, onun şəninə bugün çoxlu mahnılar oxunacaq. Və biz hamımız bunun canlı şahidi olacağıq. Mən sadəcə öhdəmə düşən bir missiyanı yerinə yetirmək istəyirəm. Bizim hörmətli nazirimiz Polad Bülbüloğlu Azərbaycan Dövlət Opera Balet Teatrının 170 nəfərlik truppa heyəti ilə Antalya'da keçirilən böyük bir festivalda Qız Qalası Baletinin tamaşasında orada iştirak eləyir. Və bu gün də məxsus zəng eləyib, çox xahiş eləyibdir ki, onun salamlarını mən Yaqub müəllimə çatdırım, onun təbriklərin, onun ürək sözləri yazılmış bu gözəl ünvan bugün Yaqub müəllimə təqdim olunacaq. Mədəniyyət Nazirliyinin qiymətli hədiyyəsi Yaqub müəllimə təqdim olunacaq. Mən isə öz adımdan Yaqub müəllimə ancaq can sağlığı, o gözəl təravətli səsi
100 yaşında da bax indi biz eşitdiyimiz kimi işlətməsin arzu edirəm. Yaqub müəllimə uzun ömür, can sağlığı arzu edirəm. Təşəkkür edirəm. İndi sözü Respublikamızın xalq artisti, Azərbaycan Musiqi Akademiyasının Muğam Kafedrasının müdiri Profesör Arif Babayevə verir. Yaqub Məmmədov haqqında saatlarla danışmaq olar. Yaqub Məmmədov bizim böyük sənətkarımızdır. Yaqub Məmmədov bayaq dediyi kimi bizim bizim böyük bəstəkarımız Vasif müəllim dedi, o muğamın saflığını qoruyub saxlayan böyük bir xanəndədir. Yaqub insan adamdır, gözəl xanəndədir, gözəl sənətkardır. Yaqubu sevirlər cəmaat, xalq sevir. Sənət dostum Yaqubu ürəkdən öpürəm. Allah onu 100 yaşatsın. Mən arz edirəm ki, Yaqub 100 yaşında da belə oxusun. Belə səsini, Allah o səsi çox görməsin. O səs onunki deyil. O səs Azərbaycan xalqınındır. Bütün sənət sevərlər üçündür. Yaqub, səni öpürəm, qardaş. Sənə can sağlığı arz edirəm. Və sənin gün o gün olsun 100 yaşını qeydən əsirlər. Sağ ol. Sənin can sağlığı arz edirəm. Sağ ol. Min pekar var, aman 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 aman.
başı dumanlıyım, kırmızı gözle yaşı dumanlıyım. Respublikanın xalq artisti, bizim sevimli müğənnimiz Əlibaba Məmmədov. Yağub xoşbəxt sənətkarlardandır. Allah Taala onu xoşbəxt yaradı. Niyə? Ona görə ki, ona elə bir gözəl səs verib ki, nə tər deyim, mən axır vaxtlarda belə gözəl səsə az-az rast gəlirəm. Sonra gözəl səs təmbiri, ifa üslubu. Yağub elə bir sənətkardır ki, heç kimə bənzəmir. O ancaq oxuyanda bilirsiniz ki, Yağub oxuyur. Çox sağ olun. Yağubu mən bir 56-cı ildən bəri demək olar da bir 40 ilə yaxındır ki, tanıyıram. Münasibətimiz də gözəl olub həmişə. Dostluğumuz da gözəl olub. Dedilər haqqında ki, gözəl insandır. Əlbəttə, insan gözəl olmalıdır. Yağub da gözəldir. Yağub bizim gözəl muğam ifaçımızdır. Özü də Yağub özündən sonra, indi Allah ona uzun ömür versin, biz hamımız bu dünyada qalmayacaq. Amma çox gözəl əsərlər qoyub gedir. Yağubun bir mənsuriyyəsi bəhs eləyirdi ki, Yağubdur. Yağub heç nə oxumasaydı, bir mənsuriyyə oxusaydı, Yağub həməşə xalqımızın ürəyində və tarixdə qalacaqdır. Amma Bayat Şirazi, Mirzə Hüseyn Səyyahi, Çar Yahi, ümumiyyətlə muğamlarımızın hamısını, bayaq Vasim müəllim qeyd elədi ki, Yağub bizim muğamlarımıza əllamələk gətirməyib. Yəni, muğamlarımıza heç bir başqa boyalar vurmayıb. Yağub ancaq muğamlarımızı olduğu kimi oxuyub. Ona görə də Yağub Yağubdur. Yağubun haqqında çox danışmaq olar. Yağub öz sözünü demiş, qutarmış sənətkarlardandır. Yəni, qutarmamı ondan sonra oxuyacaq, amma yəni sözünü deyib. Bu adam gəlib sənətimizin o kulminasiya nöqtəsinə çatıb, hər adam ona gəlib çata bilmir. Ora çatanda olur Yağub Məmmədov. Bilirsiniz, ona görə də Yağub, Yağub Məmmədov. Bir an, mən sözümü bitirmək istəyirəm Əliyəqə Vahidin bir beyti ilə. Deyir ki, bütün gözəlliyi Tanrım o sərvinazə verir. O hər nə etsə, təbiət ona icazə verir. Yağub Allah Taala hər şey verir. Gənc və gözəl ifaçımız Aygün Bayramovanı istəyirəm səhniyə dəvət edin. Səfayı, söhbəti, cananı kim görüb o desin? Səfayı, söhbəti, cananı kim görüb o desin? Belayı,
möhnətin hicranı kim görüb o desin? İnanmıram aman İnanmıram mənə hər kim deyir ki cənnət var gözü Rövze-i rizvanı kim görüp o desin alamay canamay.
gəl, gəl ay aman. İstərəm görəm səni, sevgili canan. Həyalına yatıram, gəl, gəl ay aman. Yuxuda görəm səni, sevgili canan. Ateşim var, külüm yox, bülbül oldum, gülüm yox. Ateşim var, külüm yox, bülbül oldum, gülüm yox. Mən bu eşqə düşəri, ağlamaqdan günüm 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 yox. Böyük alimimiz Vasim Məmmədəliyev buradadır. Yağub öz yolu olan sənətkardır. Bizim böyük karifeylərin, yəni Azərbaycan muğamının, şərq muğamının gözü olan Azərbaycan muğamının çox böyük ifaçılıq ənənələri var. Yağub bu məktəblərdən, bu çeşmələrdən əxs eləmiş bizim muğam sənətini, bizim milli torpağa, milli kökümüzə, Türk ruhuna, Azərbaycan ruhuna, o bağlı sənətimizin ən yaxşı ənənələrin bundan əxz edib ustadlardan və özü də ora çox yeniliklər gətirib. Allah Taala bu adama böyük sənət verdiyi kimi böyük də ürək verib. Böyük sənətkarlarda böyük ürək olur. Cılız adamlarda, cılız sənətkarlarda böyük ürək olmaz. Allah Taalanın ona verdiyi, sənətdə verdiyi qüdrəti bunun şəxsiyyətinə də verib. Ona görə Yağub həyatda da çox sadədir. Mən belə səb edirəm ki, Yağub bugün bizim Azərbaycan muğam ifaçılığımızın ən parlaq ulduzlarından biridir. Mən bir daha böyük sənətkarımızı, bizim Azərbaycan müasir muğam ifaçılığı tarixinin ən görkəmli nümayəndələrindən birini, bizim xanəndəlik ifaçılıq tarixinə öz möhürünü vurmuş böyük sənətkarlarımızdan birini, sənətinə və şəxsiyyətinə böyük hörmət elədiyim Yağub Məmmədov, bağrımı basıram, onu öpürəm, Azərbaycan muğamının, şərq muğamının inkişafı naminə ona uzun-uzun ömürlər arzulayıram, saadət arzulayıram, xoşbəxtlik arzulayıram. Elzə xanım Qeybaliyeva, gözəl bir ifaçımız var bizim. Buyursun. Yeah.
mən böyük məmnuniyyətlə sözü Qarabağ Yaşçılar Birliyinin sədri, bizim gözəl şairimiz, Qarabağın acısın, ağrısın, ürək ağrısı ilə çəkən Ənvər Əhmədə verir. Çox hörmətli muğamsevərlər, mən bayaqdan elə bir böyük bir muğam ağrısının içindəyəm. Ona görə ki, Qarabağ haqqında deyirlər ki, Keşmə şairindən, muğannisindən könlümü o yerə bağlar deyərlər. Döysən Qarabağda bir uşaqsən, muğamət üstündə ağlar deyərlər. Bəli, indi bizim Qarabağımız, bizim xarə bülbülümüz, bizim Qarabağın toyota olan ağdamımız, bizim qeyrət qalamız olan Şuşamız, bizim qüdrətli səngərimiz Laçınımız, bizim igidlər oylağı Kəlbəcərimiz, bizim əzəmətli diyarımız Zəngilan, Qubadlı, bizim sənət beşiğimiz o saylan, Füzuli, o cümlədən dünyanın özü boyda, sinəmizdə yara olan Xocalı faciəsini yaşayırıq. Amma oxuyuruq, oxuyuruq, səsimiz batmayıb. O torpağın bağrından ki, Qarabağ boyda yara yetişib, o yaranın yəsi sızlamalıdır, oxumalıdır, özdə Mənsuriyə üstündə oxumalıdır və bir də Seygah üstündə oxumalıdır. Seygah bizim bayatlarımızdan, ağlarımızdan, nələlərimizin ağ saçından, nəmi laylasından, uşaq beşiyindən doğulub. Mən rəmzi olaraq, Yaqub, sənə bir nənələrimizin, yəni həqiqi nənələrimizin əli ilə toxunan, çeşnilənən, ilməsi, bayatı-bayatı çalınan, sətirləri muğam kimi oxunan bir gəbə gətirmişəm. Çox üzrəyirəm, fikir verirsinizmi? Bunlar hamısı güldür və böyürlərin hamısı xarı bülbüllərdir. Mən əminəm ki, bu xarı bülbül, rəmzi bu xarı bülbüllü gəbəni sən həmişə başın üstünə asacaqsan. Və mən Qarabağ Yazarlar Birliyinin adından və bu günü, sabahı, o torpağın ləzzətini dadmaq həvəsi ilə çırpınan oğulların, sənətkarların adına səni təbrik edirəm. Və biz belə qərara gəlmişik ki, həm filialın rəhbərliyi kimi, həm də Ağcabədi cəmaatının, Ağcabədi rəhbərliyinin fikri belədir ki, açıq salonda sənin bu günlərdə böyük yubileyini keçirəcəyik. Sənə can sağlığı, xoşbəxtlər dilərim. İndi sözü bizim muğam sənətinin çox gözəl ifaçısı, böyük ifaçısı, Respublikan xalq artisti Canəli Əkbərova. 40 ildir ki, mən Yaqub Məmmədov səsinin seyrindəyəm. Bu seyir nə deməkdir? Bu seyir Xan Əminin səsinin seyridir. Bu səs Zülfü bəyin səsidir. Bu səs Mütəllimin səsidir. Bu səs Azərbaycanın səsidir. Azərbaycan xalqının harayıdır. Azərbaycan milli musiqi muğam ifaçılığı tarixində Yaqub həqiqətən bir məktəbdir. Bugünkü muğamımızın nüfusunun qorunmasında əvvəlsiz xidmətlərinə görə Allah Taala səni bu xalqa çox bilməsin, sənətsevər qardaşlarına çox bilməsin. Biz səndən zövq alırıq, sənin danışığından da zövq alırıq, oxumağından da zövq alırıq, özünü idarə etməyindən də zövq alırıq. Əzizimiz Yaqub, Allah Taala səni bizə çox bilməsin, sənin qəlbin muğam saflığı qədər təmizdir, sənə eşq olsun, sən həmişə oxu, o gündən olsun ki, sən bizi qoltuğuna vurub, sərkərdə kimi, Mənsuriyə oxuya-oxuya, biz də sənə vagirlik eləyib Qarabağa gedək. Qarabağın sül məramına gedək. Sağ olun. Thank you.
Sənətimizin görkəmli nümayəndəsi, gözəl ifaçımız, sevimli ifaçımız, Respublikanın xalq artisti İslam Rızaevə verir. Yaqub Məmmədov haqqında yoldaşlar hamısı danışdı, söhbət elədi. Mənim də bir iki kəlmə deməyə sözüm var. Mən demək istəyirəm ki, Yaqub Məmmədovu mən tanıyıram 1955-ci ildən. Yaqub böyük müğənnidir. Yaqub haqqında danışan kim olur olsun burada ancaq müsbət müzik söyləməlidir.
Yaqub doğrudan da xalqımızın məşhur böyük xanəndəsidir. Yaqub milli oxuyandı. Yaqub muğam ifaçılığında əcnəbi nəfəslər gətirmir muğama. Əzəldən necə başlayıbdı, Yaqub elə də oxuyur və biraz da şirinliklər, biraz da milli üslubda oxuyur. Hansı müğənni ki, ifaçılığında, muğam ifaçılığında başqa nəfəslər, başqa əcnəbi nəfəslər o muğama qatmadı, demək o bizim adamdır. O Yaqubun yolun gedir. Yaquba biz belə qiymət veririk. Ona görə də mən sizin vaxtınızı çox almaq istəyirəm, musiqiyə çox yol verək. Mən Yaqubu sevirəm, Yaqubun sənəti ilə fəxr edirəm, uzun ömür arzu edirəm, Yaquba can sağlığı arzu edirəm. Və illər durduqsan Yaqubun səsi parlasın, necə parlayır. Yaqubu gecə saat 3-də, 4-də də durduqsan həmən oxumağını oxuyur. Bu hər xanəndənin işi deyil. Mən Yaquba uzun ömür arzu edirəm, can sağlığı, Yaqubla mən fəxr edirəm. Yenə də musiqiyə gözəl ifaçımız Süleyman Abdullayevə verilir. Yaqubu burada çox savadlı, gözəl müğənnilər, professorlar təbrik elədi. Yaqubla mən 20 il, 25 il dostluq eləyirəm, qardaşlıq eləyirəm. Mən Yaqub qardaşımı öpürəm, onu bağrıma basıram. Thank you.
Her baharın bir kazanı yolsuz olsun olmasın. Bu kent düşmüş Gülistan'ın bir baharı yoktu yok. Hiç eyb etmez güzellik ama senden gelmedin, gelmedin. Ama neyleyim ki İtibarın yoktu, yok, yoktu, yok, yoktu, yok, yok. Sen ne beslersen bu tellanı ne batır şu kuşa. Ey ben bu dağı çok dolandım. Ey bir şeker yoktu, ey yoktu, yok, yoktu, yok. Sözü Azərbaycan Muğam Assosiasiyasının prezidenti sənətşünas Azad Əliyevə verir. Əziz və hörmətli Yaqub Məmmədoğlu, Azərbaycan Muğam Assosiasiyasının üzvü olan bütün milli musiqiçilərimiz adından sizi, muğam sənətimizin görkəmli nümayəndəsini, anadan olmağınızın 70 illiyi, yaradıcılıq fəaliyyətinin 55 illiyi münasibəti ilə səmimi qəlbdən təbrik edir. Sizə böyük muğam sənətimizin əbədi ömrü kimi uzun, təravətli ömür, möhkəm can sağlığı arzu edirik. Dahi Üzeyir Hacıbəyovun torpağında dünyaya göz açandan və həyatı dərk edən anlardan siz muğam sənətinin gözəl ifadçısı, sadiq dostu və böyük təbliğatçı kimi doğma Azərbaycanımızda və onun sərhədlərindən çox-çox uzaqlarda sevdirən məşhur sənətkar kimi tanınmışsınız. Sizin məşhurlaşmağınızda qədim və səfalı Abşeronun Bakı kəndlərinin sizin sənətinizə verdiyi qiymətin də çox böyük rolu olmuşdur. Bu gün də siz muğamsevərlərin istəkli xanəndəsisiniz. Xalqımız həmişə sizin yaradıcılığınıza böyük qiymət verib, siz Respublikanın xalq artisti kimi yüksək və şərəfli adı layiq görülmüşsünüz. Sizin böyük ustalıqla, özünüzə məxsus sənətkarlıq xüsusiyyətləri ilə ifa etdiyiniz Cargah, Rast, Mirzə Hüseyn Səygahı, Qarabağ şikəstəsi və digər muğamlar xalqımızın milli muğam sənətinin salnaməsinə qızıl hərflərlə həkk olunmuşdur. Əbədi yaşayacaq. Bir daha sizə möhkəm can sağlığı, uzun ömür və yaradıcılıq uğurları arzu edirəm. Həmişə var ol, həmişə yaşa, Yaqub. Sözü çox istedadlı gənc ifaçı Aygün Hümmətovaya veririk. Gecədən gəlirəm yüküm qurmadı. Thank you.